Ümumiyyətlə, koronaviruslar əslində yuxarı tənəffüs yollarının iltihabını törədən viruslardan biridir və ilk dəfə insanlarda 1960-cı ildə ümumi soyuq dəyməsi olan insanların burun boşluğunda tapılıb. Ondan əvvəl heyvanlarda tapılıb. Yəni, bu heyvanlardan insanlara keçən zoonoz tipli viruslardandır. Məsələ bundan ibarət ki, bu koronaviruslar mövsimi soyuq dəymə xəstəliklərini törədib illər boyu. Hər il bu, ümumiyyətlə, peyda olub. Müxtəlif ştamları var bunun. Ən ağır ştamları əsasən SARS, yəni o severe acute respiratory sindrom var, o ağır kəskin respiratory sindrom, bir də MERS, Middle East respiratory sindrom, yəni orta şərq respiratory sindromu adlı iki ştamı xeyli ağır keçib, pneumoniyanın ağırlaşıb və 800 min arası xəstənin həyatına son qoyub. Hələ bu registrasiya olunanlardır. İndi bu virusda 2019-cu il Novel koronavirus adlandırıb bunu Ümumdünya Səhiyyə Təşkilatı. Bilirik ki, ümumiyyətlə, karantin infeksiyaları, epidemiya, pandemiya, meyilli infeksiyalar Ümumdünya Səhiyyə Təşkilatının predmetinə aiddir və bu işlə Ümumdünya Səhiyyə Təşkilatı məşğuldur birbaşa və ümumiyyətlə, bugün Çinxan Respublikasının Wuhan şəhərində yayılan bu koronavirus yeni ştam məhz bu təhlükəli ştam sayılır. Yəni, qısa müddətdə ağırlaşma verən, bakterial şok verən, həmin o küçədə yıxılan insanların əksəriyyəti də pneumoniya fonunda bakterial septik şokdan yıxılıb, dünyasını dəyişiblər və xeyli təlafat var. Əlbəttə, biz də bu ilə bağlı narahatıq. Düzdür, müəyyən şairlər gəlir ki, bu genetik silahdır, bioloji silahdır. Biz bu cür ittihamları təsdiq edə bilmərik, çünki bu ciddi bir ittihamdır. Əslində, insanlığa qarşı bir cinayət sayılır. Ona görə də buna demək, yəni rəsmi olaraq çox çətindir. Hər halda söhbət bu virusun əvvəlcədə mövcud olmasından gedir və virusda replikasiya olunur. Onlar mutasiya uğrayırlar, müxtəlif yeni xassə alırlar. O baxımdan da bunun peyda olması tam məntiqidir. O, bizim Çinxan Respublikasından çox ciddi ticari əlaqələrimiz olduğuna görə Azərbaycanda da virusun daşınması tam real və mümkündür. Bugün xeyli ağır soyuq dəymə xəstəliyi olanlar var və ölənlər də var, təəssüflər olsun. Əlbəttə, bu məsələlər araşdırılmalıdır. Biz karantin tədbirləri həyata keçirməliyik. Bütün transferhət keçirsə onların nəzarət gücləndirilməlidir. Əhali arasında təbliğat aparılmalıdır, maarifləndirmə aparılmalıdır, hansı profilaktik tədbirlər görülməlidir, onlar əhaliyə başa salınmalıdır, xəstələndiyi halda necə davranmaq lazımdır, onlara deyilməlidir. İlk növbədə mən qeyd eləməliyəm ki, İç tədbirlər sırasında həmin transferhət zonalarda nəzarəti gücləndirmək, xəstə adamları da saxlamaq, nəzarətdə götürmək, insanların kütləvi toplanma yerləri, məktəblər, xəstəxanalar, iş yerləri tez-tez dezinfeksiya olunması, ondan başqa maskalarda gəzmək, ən azı bu hava damcı yolu ilə yayılan infeksiya olduğu üçün. Digər tərəfdən də xəstələndiyi halda insanlar yataq rejiminə keçməlidirlər. Həmin otaq tez-tez ventilasiya olunmalıdır qripin orada virusun konsentrasiyasını azaltmaq üçün və bir də çoxlu maye qəbul etmək lazım. Çünki dərin intoksikasiyalarda immun sistemi həddən artıq çox maye lazım olur. Onun ciddi fəaliyyət gedir orada və orqanizmdə maye tələbatı yaranır. O baxımdan çoxlu maye qəbul edilmək və həkim çağırmaq. Öz başına antibiotiklər qəbul etmək, müxtəlif dərmanlar qəbul etmək, başqalarının tövsiyəsindən içirmək qəti düzgün deyil. Bax, əsas insanlara bizim tövsiyəmiz bundan ibarətdir. Artıq Səhiyyə Nazirində dünən bu barədə konkret tədbirlərin görülməsinə bağlı qərar imzalayıb, sərəncam imzalayıb. Amma hesab edirəm ki, biz bu işlərdə həmişə gedişirik. Bu dəfə də hesab edirəm ki, biraz intensiv operativ işləmək lazımdır. Laboratoriyalar var. Məsələ nədən gedir? Biz bunu deyirik və təəssüflər olsun ki, mütəxəssislər, bu işlə birbaşa məşğul olan şəxslər deyirlər ki, bizdə hər şey olunur. Söhbət ondan gedir. Koronavirusun bu ştamı yeni bir ştamdır. Hər halda bizim laboratoriyada bu ştamı identifikasiyası üçün mütəxəssislər lazımdır. Yəni, bunu identifikasiya edən ən azı.
Bu yeni bir ştamdır. Söhbət təkcə virusu tapmaq yetərli deyil. Ona görə də əslində bütün bu belə bir situasiyalarda əgər xatırlayırsa quş qripi yayılanda da Ümumdünya Səhiyyə Təşkilatının xətti ilə İngiltərədən bizə xeyli texniki yardım oldu. Yəni bu quş qripinin lokallaşdırılması üçün, infeksiyanın yayılmasının qarşısını alması üçün. İndi də lazımsa texniki yardım almaq lazımdır, lazımsa digər. Hər halda bu virusun identifikasiyası lazımdır. Və çünki bu yeni bir ştamdır və bunu bir dəfə ən azı mütəxəssis mikroskopda görməlidir, tanımalıdır ki, yenisini tanıya bilsin. Söhbət bundan gedir. Təkcə virusoloji laboratoriya olmaq burada yetərli deyil. Mütəxəssislər iddia olunur var. İndi biz keçən dəfə deyəndən sonra mətbuatda görürük ki, deyirlər, yox, bizdə bu cür laboratoriya da var, hər şey olunur və s. Mən bunu qəbul edirəm. Mütəxəssislər var, olunur. Amma bu yeni bir ştamdır, yenə deyirəm. Bunu bir mütəxəssis olmasa bir dəfə mikroskop altında görməlidir. Tanımalıdır ki, yeni xəstələrdə bunu tanıya bilsin. Söhbət onun deyə. Ona görə deməklə əməkdaşlıq lazımdır. Bu elə bizdə laboratoriya var deməklə məsələ həll olmur. Təbii, əlbəttə. Kim onu təsdiq elədi və kim inkar edə bilər? Biz təsdiq və inkarı yalnız mikroskop altında eləyə bilərik. Həmin identifikasiyanı. Yoxsa da bizdə bu yoxdur, bizim sərhədə gəlib qayıdır. Yəni bu cür iddialar mən hesab edirəm ki, yetərli deyil. Əgər bu Amerika Birləşmiş Ştatları kimi dünyanın yəni səhiyyə sistemi yüksək səviyyədə olan ölkələrində bu yayılırsa, təbii ki, Azərbaycanın yayılması tam realdır, amma bu məsələyə ciddi yanaşmaq lazım. Bu məsələyə hansısa təbliğatı don geyindirməyə mənası yox. Burada Genofondun taleyindən söhbət gedir. Belə məsələlərdə müvafiq dövlət strukturları qollarını çırmalamalı və ciddi şey keçməlidir. Karantin tədbirləri elan olunmalıdır. Onu biz hər yerdə görməliyik. Xəstəxanalarda, məktəblərdə, yollarda, televiziya ekranlarında təbliğatda mı təəssüflər olsun ki, heç nəyi biz müşahidə eləmirik.